Və nə düşündülər? Dildilər ki, biz əvvəlcə demişdik ki, ə e, Musa peyğəmbərə ki, Allahdan istə ki, bu cama səğa gəlməsin. Ona görə bizə bəla gəldi. Gedər bu dəfə deyər ki, Musa peyğəmbər Allahı görməyini özün istə. Bizə görə bizə bəla göndərdi. İndi adımız hallanmasın. Musa peyğəmbər özü Allahdan səsin ki, ey e, Allah, özü mən Musayı göstər. Bu da bu gün tərcislidir ha. Adam vara əlçə çəkir. Mən hər dəfə deyirəm, insan vaqi əzizdir. Onun məlağında deyil bu gün sən hicabını, çarşabını nəyinlərin. O başqa məraddadır. O şəriətsiz din istəyir. Din olsa ancaq Allah Peyğəmbər üzrəm təmizləsəyə qurban olum, amma şəriəti olmasa. O görə də hər cür baş, hər gün başqa-başqa fərqli-fərqli neçə növ, neçə cür fikirdə olur. Dünən çarşab, pis çarşabı pissiyəm, bu gün çarçab tərifləyir. Tam adamdır bu. Mara başqa şeydə onda. Həcə Musa peyğəmbər Həcə Musa peyğəmbər Allahı görməli hissəsə və Allahı görsə və onlara xəbər versə onun xəbərini qəbul edəcəklər. Deyəcəklər, bəli biz Musa peyğəmbər dedik. Musa peyğəmbər Allahdan istədi Allahı görsün və özü onu gördü. Çünki özü bizə dedi onu. Bu da sual altındadır. Ya həqiqətən qəbul edəcəksiniz. Məsələn, mən getdim peyğəmbər Musa peyğəmbər Allahı gördüm. Deyin bəs Allahsa görülə bilməz. Siz onu görə bilməzsiniz. Siz mənim gücü deyilsiniz, mən daha güvvətliyəm, ruhum böyükdür, mənəvədlər falan. Ancaq mənə görəkəndə Allahı mən gördüm. Deyicələr, "Bəs görməmisən?" Hər nədir idi. Niyə bizə görülməmir? Yenə bir tərsizlik. Mən deyirəm, hətta görsəydilər yenə təhsil edirdilər. E, niyə belədir bu? Niyə məsələsinin, nə bilim, haçanlan var. Milyon də suallar, bunların dəyəri də var. Qəbul etmək istəmirlər. Və salam. Suallar, şübhələr bəzən qəbul etməyəliyin bəhanəsidir. İkinci məsələ, əgər Musa peyğəmbər Allahı görməzsə isə və onu görsə, onlara görəcəklər. Necə ki Musa peyğəmbər Allahla danışdı və Allah danışanda, Allahın danışdılar Musa peyğəmbərdən Peygəmbərin danışığı onlar eşitmişdilər. O Allahla peyğəmbərin danışığını. Dirdilər ki, danışmalarlığı biz eşidiriksə, o səsi eşidiriksə, sən də eşitsənsə, hələ görəydə onu. Bu da bir növ o adlar qiyas, yəni batil qiyası, səhv müqayisədir ki, e, danışıbsa, deməli görünməldidir. İnsan ağrını hiss edirsə, ağrı görməlidir ki, halı qanundur bu. Birfər ağrısı var bədənində, harası ağrıyır, qolu, gözü, ağır, dişi ağrıyır. Hök ağrı görməz, axı ağrı gölçənməz bir şeydi də bu. Məaddə deyir ki, gölüşənsin. Və dediyimiz kimi bu peyğəmbərin bu istəyi bunun şəxsi istəyi deyildi, bir növ təzyiq olunmuşdu, məcbur edilmişdi. Bəni sağ tərəfindən Allah buradan çox xoş şura danışacaq, bəs lən tərani səmlə heç sağ görməyəsən Musa, sən görməcənsənsə bu Lahar olan görcü bədbəxtlər günə bir dənə fikə düşürlər. Gəl gərilər Misirdən çıxıb gədilər e, bu məntəqiyə, fələstinə. Dirlər ki, bizə bir gün, büt düzət bizə. Siz değildir neçillər Filonəs daşı ilə ondan bezən qaçaq, təzə birsizsizsiz. Yəni sən ciddi insan deyilsən, belə deyə hə? də. İnsan var ciddi deyil. Onların çox ona inanmayın həqiqətən. Ciddi insan deyil. 90 olmağı cəti düşmənisidir. Təcrübəyə düşməli. Yəni şübhəli insandır əslində, belə deyək. Çağın beşə şey, həyatlarını tətbiq edin və görün. Baxın, bunlar hamısı bizə bir nömə mesajdır, əzizlər. Ailələrimiz biz əvvəl danışmışıq peyğəmbər dərslərinə Yusif peyğəmbər, hamısı ilə oxumuş İbrahimlə nə qədər bizə mesajlar var idi? Psixoloji mesajlar, dost barəsində, sevgi barəsində, ailə barəsində, uşaq barəsində. Nə qədər oxudu, xüsusən Yusif peyğəmbərdə əli də dəskdə təxminən ölə dərs olmuşdur İsəteyn məhvəlat. Nə qədər o belə mesaj aldıq. Və biri nə idi? Məsələn, qoxtuğun şey demə. Sənə onun vururlar. Ona, ona sən incidirlər. Mən qorxuram övladlarım, sizə yüz versəm aparasız onun çölə uşaqdığı onu canavar yeyər. Aha, deməli Yaqub canavarlardan qorxur. Beləsə itib batır, inanmayacaq. E, İnanandır ki, canavar yeyib öldürə ata qarasa, deyə canavar yiyə inanacaqdır. Niyə? İnandığı şey də axı. Bəzi hallarda inandığı şeylərlə insana belə incidirlər. O üçün deyirlər ki, ən çox sevdiyini demə. Bəli. Allah deyir ki, xoşçulluqla Musa peyğəmbərə mənə görəmişəm üçün deyil və O da təcəllə. Təcəllə yəni nə deməli idi. Nəyinsə, nədəsə belə deməsə bizim dilimizdə görkənməsi. Məsələn, Allahı görmək isə Allahı tanımaq üçün hara baxırıq? Qurana. Allah Quranda təcəllə edib. Özünü orada göstərib bizə. Özü olmur, amma özünün tanımaq üçün müəmmə əlamətləri var. Müəmm bir işarələri var. Ənərləm Əl hər hansı bir işarə var, hər hansı bir şəkil var. Biz onunla bildik ki, bəli bu budur. Allah Taala bir dəfə bir qorxulu hadisə ünvanında öz nurunu, öz nurunu dağa göndərdi. Dağ dikətki oldu. Allahın o e, vahiməsindəm, qorxusundam, nurun gücündəndəm. Çünki dağ maddi bir şey idi, amma nur mənə bir şey idi əzs of malı bir şey deyə bilmir nurun e, mənəvi bir şeyin qarşısında yeah. və dağ çatçı oldu və Musa peyğəmbər ona dilə ki özünə qəşkilədi. Yəni yığıllı getdi. Niyə? O da bu adi insandır da. Və biz danışma işıq e, axırıncı peyğəmbərin əhvalatında Həra mağarasında peyğəmbərə peyğəmbərlik missiyası başa çatması üçün cəvrallar gəldikdə orada peyğəmbərimiz qəşkilədir. Nə, çünki adı bilsin insan deyir, ələ bəşərəm Mister Kon, mən də bir bəşəram sizin kimi deyən peyğəmbər tam başqa bir şey görür. Biz insan görmüşük, heyvan görmüşük, bitki görmüşük və vəsaləm. Aşka bir qaradılıq görəndə biz necə qorxarıq? Biz bəzən görmədiyimizdən qorxuruq. Gördüyümüzdən qorxmuruq. Bir şey görərmişik, məsələn, ruhdur, nə elindir, cinidir. Bizim üçün ola qorxulu bir məxluqudur. Aməslə qorxulu bir şey deyil. Niyə? Bəs qorxulu çünki görərmişik. İnsan görmədindən qorxar. İndi peyğəmbər də insandır biologiya baxımından. O da Cəbrail gəlir, qəşləşir. O Musa da bir insandır. Peyğəmbər o özündə. Amma belə insandır. Bu bəşər. Düzdür? Allah Təala öz nuru ilə daha göndər, daxt kətçi olur. Orda peyğəmbər qəş elir. Mən biz də hələ ki insan şoka düşdü. Dəyərüm ürəyə getdi. Mənim bir e, hadisə eşidirik. Mənim mənzərə görürük. Buna ürək dözmür. Ürək onun qəlbində çox cılızdır. Ruhumuz o qədər bizim böyüdül ki, hər şeyə haqq qəbul edir. Adam var heçsən qorxmur. Çox kişidir o. Qorxu onun qəlbində olmamalıdı. Peygəmbərlə qorxublar. Qorxu mərhələləri var, yerləri var. Nədən qorxmaq lazımdır? Bəyan etmə Yusif peyğəmbərəsində Yaqub peyğəmbər Yaq, Yusifdən qorxurdu ki, bunun canavar yeyirsə. Onda peyğəmbər təqva. Yəni təqva başqa bir şeydir. Adi qorxu insan olmaqdır da. Məsələn, deyək, tok evdə, məsələn üçün evdə, məsələ, nasazdır. Onu düzəltmək üçün, "Yo, mən təqvalı insanam, mən qorxmuram. Əlin saatoca toq vurur, öldürür." Bu iş deyil ki bu. Allah sağ olub deyə ümumi obşdədə də o Oxşudandan söndürsə, şovcik nədir o söndürdüyün cihazı filanı? Sonra rahat işi görürsən. Məsələn, qazı yoxlamaq üçün, yo mən təqvalıyam, mən birbaşa kibritlə girəcəm qazın üstünə. Bu iş deyil, adındır. İndi bu, bu da insanların ruhuna, bu cisminə sığışmayan bir şeydir. Mənim belə halı görürsən, şoka düşürsən, insan qəşş elir. O da insan ürəyə gedir halbun əyinoluq yəqin. Əyinoluq birsə də insanın gözün görməsindən yəqinliyə çatır. Əvvəl eşidir, hiss edir, sonra görür və axırınca nədir? Toxunması. Əvvəl e, deməli tüssünün görür dağın ətrafında belə hər burada nəsə yanır. Yaxınlaşır, görür ki, həqiqətən yası yanır. İndi bu yanan şey insana incidir incitmir aləm vurur görək həqiqətən incidir. Ki insanın baxışından, insanın taqətindən həqiqətən kənar bir şeydir bu Allahı görmərlik. Hələ dağ o ağa dözə bilmədi. O möhkəmlə dağ, o nura dözə bilmədi. Dikət kə oldu. İnsan cılız zəif bir məxluldur. Necə dözəcək o nurun bir kəsini görməliyə? Allahın nurunun bir tikəsi E, göründü deyək dağda dağ ona təsəbbülmədi